Gənc Qızların Təhsilinə Dəstək layihəsi çərçivəsində Hənifə Məlikova Zərdabi Təqaüd Proqramı 2023-ün təqdimat mərasimi keçirilir. Tədbir Təhsilin İnkişaf Fondunun təşkilatçılığı Elm və Təhsil Nazirliyinin Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin tərəfdaşlığı ilə reallaşır. Məhz bu tədbirin bugün, yəni 11 oktyabr Beynəlxalq Qızlar günündə keçirilməsi heç də təsadüfü deyil. Çünki məhz bu layihənin də əsas məqsədi cəmiyyətin diqqətini qızların təhsilinə cəlb etmək, eyni zamanda qızların müasir təhsil imkanlarından faydalanmasına dəstək olmaqdır. Gənc Qızların Təhsilinə Dəstək layihəsi çərçivəsində Hənifə Məlikova Zərdabi adına təqaüd proqramı 2023 təqdimat mərasimini açıq elan edirik. Tədbirdə iştirak edən Elm və Təhsil Naziri Emin Əmrullayev çıxışında gənc qızların təhsilinə dəstəyin önəminə diqqət çəkib. Emin Əmrullayev deyib ki, qızların təhsilli olmaları, onların təhsilə cəlb edilməsi, bu prosesə dəstək göstərilməsi prioritet vəzifələrdəndir. Qadın nə qədər təhsilli, geniş dünya görüşü olarsa, uşaq və gənclərimizin də tərbiyəsi və təhsili nümunəvi olar. Anaların təhsili olduqca vacib bir faktordur ki, uşaqların həm istər oxu bacarığına, istər riyazi bacarıqlarına təsir edir, müsbət təsir edir. Və biz çalışmalıyıq ki, daha çox ana, daha çox qadın ali təhsili, ümumiyyətlə təhsilli olsun ki, növbəti mərhələdə, növbəti nəsillərdə daha çox uşaq, daha çox təhsilli qadın tərəfdən evdə tərbiyə almış olsun. Ailə, Qadın, Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova universitetə qəbul olunan, ancaq ailəsinin maddi imkansızlığı üzündən qəbul olunduğu ali təhsil müəssisəsinə gəlməyərək qeydiyyatdan keçməkdən imtina edən gənc qızın mətbuatda yayılan hekayəsi ilə meydana gələn gənc qızların təhsilinə dəstək təşəbbüsünün genişlənməsindən məmnunluq ifadə edib. Biz sən tək deyilsən bu ildən başlayaraq. Şəhid xanımlarının təhsilinə dəstək layihəsi icrasına başlamışıq. Bu layihənin icrası ilə də bağlı Banklar Assosiasiyası ilə bizim imzaladığımız memoranduma əsasən onların təhsilinə ilkin dəstək göstərilib və bundan sonra da təhsil müddəti onlar daim bizim diqqətimizdə olacaqlar. Və ən əsası bu təqaüdün qalibləri, eləcə də digər layihənin üzvləri oxuduqları müddətcə müxtəlif təhsil proqramlarına cəlb olunacaqlar. Konfransda çıxış edən Təhsil İnkişaf Fondunun İdarə Heyətinin sədri Elnur Nəsibov, Milli Məclisin deputatı Bəxtiyar Əliyev bu cür layihələrin ölkəmizdə təhsil sisteminin inkişafına yönələn, dövlət təhsil müəssisələrinin infrastrukturunun inkişaf etdirilməsi ilə bağlı olan proqramları dəstəkləyəcəyini, təhsilin və iqtisadiyyatın dirçəlməsinə öz töhfəsini verəcəyini söyləyiblər. Və bu layihə çərçivəsində yalnız təqaüd proqramının verilməsi nəzərdə tutulmur, onların bacarıqlarının inkişafına da diqqət yetirilir, onların şəxsi və peşəkar inkişafı, kariyera planlanması və digər sahələrdə onlara davamlı təlimlər keçir. Bizim həm yüksəliş müsabiqəsi qalibləri olan həmkarlarımız, həm digər kənar həmkarlar. Eyni zamanda Bakı Dövlət Universitetinin tələbəsi olan bir 25 nəfərdən biri olan tələbəmiz Təhsil İnkişaf Fondunda hüquq sahəsi üzrə təcrübə keçir hal-hazırda. Bu da bir maraqlı bir faktdır. Daha sonra gənc qızların təhsilinə dəstək olan qurumlara təşəkkürnamə təqdim edilib. Eyni zamanda 54 nəfər təqaüd olacaq tələbə qızlara da sertifikatlar verilib. Mən Şəhid Mayor Həsənov Elşadın qızı Həsənli Aysun. Bu il Xəzər Universitetinə qəbul olmuşam. Atamın ən böyük arzusu idi məni rəssam olaraq görmək və onun arzusunu yerinə yetirə bildiyim üçün xoşbəxtəm. Təqaüd proqramına mənim valideynimlə mənə əlaqə saxladılar əslində. Xəbərim yox idi belə bir layihə olduğundan. Yəni, eşidəndə ki, gənc qızlara bu cür dəstək olurlar, çox sevindim. Mənzurə Qurbanlı sözügedən layihə çərçivəsində təqaüd alacaq 54 qızdan və bugün keçirilən konfransın iştirakçılarından biri idi. Günün birində ona zəng edib deyiblər ki, təqaüdçüdür və hər ay Təhsil İnkişafı Fondundan 200 manat təqaüd alacaq. Mən universitetdə olan vaxtda mənə zəng gəldi ki, bəs təbrik edirik Mənzurə, bəs təqaüd proqramına qalib olmuşsunuz, sizə dəstək göstəriləcək. Çox sevinirəm, çox xoşbəxtəm. Bir tələbə üçün məbləğindən asılı olmayaraq hər bir şey dəstəkdir. Mənəvi, maddi fərq etmir. Biz xüsusən də qızlar üçün hər şey bir dəstəkdir. Çünki biz qızlar gələcəyin potensial anaları olaraq cəmiyyət də formalaşdırırıq. Belə bir söz də var. Qadın öyrənərsə uşaqlarına da öyrədər. Ona görə də həmişə irəliləmək niyyətim olub və
Təbii ki, bu irəliləməyi öz dırnaqlarımla qazmaq istəmişəm, amma yenə də dövlətimiz tərəfindən belə bir dəstək görmək daha böyük bir sevindirici bir haldır.